Cəlləbad rayonun Cəfərxanlı kəndində 2 ildir araşdırılan qədim yaşayış məskəni Paşatəpə abidəsində ilk dəfə olaraq qədim kənd izləri aşkarlanıb. Qazıntılar zamanı çiy kərpicdən inşa edilmiş yaşayış evləri, dulusçuluğa dair maddi nümunələr də tapılıb. Qazıntılar göstərdi ki, doğrudan da abidə zəngin bir abidədir. Neolit dövrünün materiallarını əks etdirir. Biz 22-ci ildə burada həm qəbirlərlə rastlaşdıq, həm dulus kürəsi ilə rastlaşdıq, həm ocaq yeri aşkar elədik. Bu il isə biz yaşayış məhəlləsini aşkar eləmişik. Bu məhəllə kiçik kərpiçlərdən tikilibdir. Çox möhtəşəm bir kənd yerinin qalıqlarıdır. Neolit kəndinin qalıqlarıdır. Bura isə dini ayinlərin keçirildiyi meydançada dayanmışıq biz hazırda. Abidənin tarixi bizim eradan əvvəl 6-cı minilliyin birinci yarısına gedir. Bunu tapdığımız materialların analizlərinə əsasən söyləyirik. Buradan çox zəngin arxeoloji materiallar çıxıb. Qeyd edək ki, abidə Paşatəpə tarixi abidi olaraq hələ ötən əsrin 70-ci illərində diqqəti cəlb etsə də, burada tədqiqatlar yalnız son 2 ildir ki, aparılmağa başlayıb. Mütəxəssislərin rəyinə görə Paşatəpə yaşayış yeri bizim eradan əvvəl 6-cı minilliyin birinci yarısına aid edilir. Bu isə Azərbaycan xalqının həm qədimliyini ortaya çıxardır, həm də böyük maddi mədəniyyət daşıyıcısı olduğunu sübut edir. Burada olan qəbirlər, basdırılmış qəbirlər, məsələn, tutaq ki, insanlar, tapılan qəbirlər, eyni zamanda məsələn tutaq ki, yaşayış məskənlərinin üzə çıxması, burada məsələn belə deyək ki, tərkibinə saman qatılmış, yaxud bitkilər qatılmış kərpiclərin üzə çıxması göstərir ki, artıq burada yaşayış olub. Bu yaşayış, yenə də deyirəm, bizdən 8000 il əvvələ gedib çıxır. Yəni 6-cı minilliyin birinci, ikinci yarısı. Bu həm də eneolit dövründən neolit dövrünə keçid dövrüdür. Ekspedisiya əldə olunmuş maddi nümunələrin prosedur qaydalarına uyğun analiz laborator nəticələri məlum olduqdan bir müddət sonra öz ilkin rəyini açıqlayacaq. Biz burada neolit dövrünə aid yaşayış məntəqələri, qəbir abidələri tapdıq. Həmçinin burada biz keramik məlumatların təmizlənməsində iştirak etdik. Biz burada elmi söhbətlər aparırıq. Elmi söhbətlərdə yeni şeylər öyrəndik Vəfa xanımdan. Şəmistan Fikrətli, İlqar Mustafayev, bu gün informasiya proqramı üçün.